Gördüğünüz Tərtər rayonunun girişidir. Ulu Öndər Heydər Əliyevin adına verilmiş küçədir. Fəxr edirik ki, o kişinin adına verilmiş küçə. Bura Tərtərin girişidir. Qarşı tərəfdə görürsünüz, Tərtər rayonu pajarla quruqudur. Mən burada nəzərimi çarpan şeylərin insanların da görməyini istəyirəm. Bax, Heydər Əliyevin adı yazılmış prospektdir, hansı ki bu da o vaxtım Heydər Əliyevin adına ucaltmışdılar ki, Tərtərin girişində bu olmalıdır. Buranın aqibətinə baxın, xahiş edirəm insanlar görsün. İşıqları yox, baxımsız vəziyyətdə. Baxın, işıqlar yox, yanmır, tok budur. Sallanıb burada. Bunun arxasındakı ağac illərdir baxılmır deyə, bura illərdir işləmir deyə. Bunun içərisindəki vəziyyətə baxın, burada kənardakı bulağı görürsünüz, işləmir, yoxdur. Yoxdur. Buyurun. Və nəzərimi cəlb edən bir məsələni sizə qeyd eləmək istəyirəm ki, gördüyünüz qarşı tərəf Tərtər rayonunun zibilliyidir. Bax, bu zibilliyi bu küləyin əks istiqamətə əsdiyi də olur və bura Tərtər rayonudur. Bax, insanlar burada yaşayır. Zibilliklə, bax, görürsünüz, ikisini bir kadra sığdırmaq mümkündür. Evlərlə zibilliyin arasındakını. Telefonu dayandı, bax, ikisini bir kadra belə yerləşdirirəm. Düz Tərtərin, bax, başında bu zibilliyi yandırırlar. Bax, bu Tərtəri burada, cəmaatı burada qırırlar. Milləti hansı ki tüsküyə verirlər. Koronavirus dönəmində insanlar evdən çıxmamalıdır. Amma məcburdur ki, bu insanlar burada evində otursun. İnsanları bu tüsküyünə zəhərləyirlər. İcra başçısının hansı ki evi burada olmuş olsa icazə verərmi bu zibilliyi burada yandırsınlar, Tərtəri bax belə zəhərə qərq eləsinlər. Bunlar özləri bax bu işlərlə məşğuldur ki milləti qırırlar. Və bu aşağını göstərmək istəyirəm ki sizə, bu gördüyünüz qarşımızdakı ərazi, bax bu boş ərazi bura. Bura park olmalıydı. Park üçün nəzərdə tutulmuşdu bu ərazi. Buranı park eləyəcəkdilər. Amma elə bir fikirləri yoxdur. Əminəm ki bunu da özəlləşdirəcəklər. Ya bəlkə də özəlləşdiriblər. Artıq öz adlarınadır. Zibilliyi oradan. Tərtərə gələn adam bu Murov dağına baxmaq istəyir. Burada dayanıb baxmaq istəyir. Buradan baxanda qarşıda səni bir zibillik tüsküsü gözləyir. Bir də ki, əfsuslar olsun ki, əfsuslar olsun ki, bilirəm ki, Yeni Azərbaycan partiyasının üzvüdür Müstəqim Məmmədov, amma ona o ada layiq deyil. Çünki Yeni Azərbaycan partiyasının üzvü olan, bu vətənini sevən olan, bu kişinin hansı adına verilmiş küçənin başında bax, qoyulmuş bulağa bu cür hörmətsizlik eləməz. Kimsə görmək istəyir, bilmək istəyirsə, bax gəlsin Tərtərdə görsün. Sabahları, bax bu video yüklənəndən sonra, sabahlarım gəlib burada bərpa işlər aparacaqlar. Nəyimə lazımdır? Sizin iç üzünüz budur. Bunu siz özünüz eləməlisiniz. Bunu mən deməli deyiləm. Mən bir video blogger olaraq özümə borç bilirəm ki, bax bu yaranmış problemləri cənab prezidentə çatdırın. O kişi dedi ki, məmur rüşvət xorluğu, özbaşınalıq gördünüz, bizə məlumat verin. Mən də öz vəzifə borcumu yerinə yetirirəm. Cənab prezidentə hamının eləməli olduğu şeyi Tərtərdə mən edirəm. Bu hamıya aiddir bu söz. Bax, bu zibillik görürsünüz. Cənab prezident, Heydər Əliyevin heykəlinə adına verilmiş bulaq bu cür hörmətsizliklə qarşılaşırdı. Və bu ağaca baxın. Gəlib bu ağac çıxıb bura. Bax, baxımsız vəziyyətdə. Buraları alıb ağzına. Bu həmişə yaşıl ağac olur. Yox, həmişə yaşıl deyil. Ağaçdır, qırıb baxmayayım. Nəzərimi ağaç çarpmadı. Bu ətraf çarptı ki, hansı bura park olmalıydı. Bax, bu zibilliyin tüsküsü ikisini bir kadra yerləşdirmək mümkündür. Tərtərə baxın. Tərtəri bax bu tüsküyünə, bu cəmaatın evində olduğu müddətdə insanları qırırlar. Əfsuslar olsun ki, əfsuslar olsun ki, Ulu Öndər Heydər Əliyevin adına verilmiş küçə Tərtər rayonunun girişi və bu da bulaq. Xahiş edirəm bir tədbir görülsün.